Şagirdlərdən tələb edilən iş dəftəri, test toplusu kimi əlavə vəsaitlərin dərsliklərlə birlikdə dövlət hesabına verilməsi təklif edilir. Bu məsələ Milli Məclisin İnsan Hüquqları Komitəsinin iclasında müzakirəyə çıxarılıb. Maraqlıdır, bazarlarda sözü gedən vəsaitlərin qiyməti nə qədərdir? Birinci sinif üçün hesablama kitabı qiyməti 6 manat. Azərbaycan dili əlavə test toplusu qiyməti 8 manat. Və 4-cü sinif üçün iş dəftəri qiyməti 11 manatdır. Bəli, valideynlərin sözlərinə görə əlavə vəsaitlərə minimum 1 rüb üçün 100 manatdan çox pul xərcləyirlər və bu məbləğ şagirdin oxuduğu sinifə görə dəyişir. İkinci övladım 10-cu sinifdə oxuyur, üçüncü övladım 4-cü sinifdə oxuyur. İki övladınız, biri 4, biri 10-cu sinifdə oxuyur. Hər həsində də ildə, belə deyək də, bu iş dəftərlərə, əlavə vəsaitlərə hər həsində 100 manat pul xərcləmiş olursunuz da, belə deyək. Minimum 100 manat. Qızım 2-ci sinifdə oxuyur, iş dəftərlər alıram, testlər alıram, özüm evdə məşğul oluram, hazırlığa qoyuram. Oğlum baxçıya gedir, hətta baxçada belə iş dəftərlərini bizə aldırırlar. Çox çətindir. Yəni ki, hər valideynin imkanı çatmır buna. Millət vəkili Fazil Mustafa söz gedən problemlərin təhsildə keyfiyyətə təsir edən əsas amillərdən olduğunu düşünür. İcbari təhsilə valideyn sadəcə kömək eləyə bilir ki, uşağın ora göndərilməsini təmin edir. Amma qalan məsələlər dövlət özü üçün 10 ildən sonra, 15 ildən sonra layiqli vətəndaş yetişdirmə missiyasına görə o uşağa vəsait xərcləyir. Belə bir vəziyyətdə süni sürətdə əlavə materialların sayının çoxalması, yaxud da bunların hansısa bir gəlir mənbəyinə çevrilməsi bədəl olaraq valideyn üzərində qalır, yük olur valideynə. Ombudsmanın məruzəsində o da bildirilib ki, uşaqların həmin köməkçi vəsaitlər olmadan tədris proqramını tam qavraması mümkün deyil. Minayə Zamanova, Ramil İbrahimov, Xəzər Xəbər.